Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, peşəkar mübahisəyə baxırsınız. Başnazir Əli Əsədov Moskvada bir sıra açıqlamalar verdi və sülh üçün hazırda imkanlar var dedi. Birgə yaşayışı təmin etməliyi fikri üzərində dayandı. Biz də elə bu ətrafda müzakirə aparacaq studiyamıza, digər əhəmiyyətli mövzulara da toxunacaq. Studiyamızın qonaqları isə Ümid Partiyasının sədri İqbal Ağazadə və hərbi ekspert Üzeyir Cəfərovdur. Hər vaxtınız xeyir olsun İqbal bəy, Üzeyir bəy, sizin də hər vaxtınız xeyir olsun. İqbal bəy, ilkin olaraq sizdən başlayaq. Az öncə də vurğuladığım kimi MDB hökumət başçılarının şurasının iclasında Əli Əsədov başnazir də iştirak etdi, çıxış etdi və çıxışında vurğuladı ki, biz sülh üçün müsbət addımların atıldığını da görürük və bununla bağlı bir ümid içindəyik hazırda. Buna dair açıqlamalar əslində bundan öncə də olub. Dəfələrlə studiyamızda da müzakirə aparmışıq, amma hazırda gəlinən nöqtədə başnazirin Moskvadan bu səslənişdə, bu çağırışla çıxış etməsi fonunda bizi hansı ssenari gözləyəcək? Sülh müqaviləsinin bağlanması labüddür, reallıqdır. Çünki sülh müqaviləsi imzalanmazsa, tərəflər, o cümlədən bölgədə, regionda maraqı olan tərəflər gələcək siyasətlərini müəyyənləşdirmək və bu ölkələrə hansı şəkildə yanaşma məsələlərində çox böyük tərəddüdlərlə üz-üzə qalacaqlar. Ona görə də istər Rusiya, istər Avropa məkanı, istərsə də Amerika Birləşmiş Ştatları sülh müqaviləsinin imzalanmasını, lakin onların maraqlarına və yaxud da onların təklif etdiyi platformalarda sülh müqaviləsinin imzalanmasının tərəfdarıdırlar. Azərbaycan və Ermənistan bu istiqamətdə fərqli manevrlər və fərqli qazanclar əldə etmək niyyətindədir. Təbii ki, Azərbaycan İndiyə qədər ki, dönəmdə işğal olunmuş Azərbaycan torpaqlarının bütövlükdə azad olunmasını, 8 anklavında azad olunmasını, o cümlədən də kommunikasiyalar, xüsusilə Naxçıvanla kommunikasiyaların açılması istiqamətində maraqlıdır. Ermənistanın isə delimitasiya və demarkasiya məsələlərində gözləntiləri var. Hesab edir ki, əgər Azərbaycan onların uzun müddət işğalda saxladığı əraziləri işğaldan azad edibsə, 8 anklavda və digər məsələlərdə Ermənistana güzəştə gedə bilər və ya Ermənistan himayədarları bu məsələdə Azərbaycana baskı edərək, Azərbaycanı güzəştə məcbur edib digər üstünlükləri əldə edə bilər. Lakin hesab edirəm ki, bu məsələlərdə Ermənistan tərəfi səmimi olmasa və Azərbaycanın istəklərinin nə qədər real, həmçinin ərazi məsələlərində güzəşt olmayacağını qəbul edərsə, sülh müqaviləsi o qədər tez bağlanacaq. Tərəflər üçün 8 anklavın kimdə olmasının o qədər də əhəmiyyəti yoxdur. İstər Rusiya olsun, istər Böyük Britaniya olsun və yaxud da Avropa məkanı və ya Amerika Birləşmiş Ştatları. Amma Azərbaycan üçün bunun olduqca böyük əhəmiyyət var. Ermənistan üçün də yeri gəlmişkən çox əhəmiyyətlidir. Bilirsiniz ki, bu anklavların Azərbaycana geri qaytarılması nəticəsində Ermənistanın əsasən daşıma, yük daşıma və o cümlədən də tranzit yollar məsələlərində əsas aparıcı xətlərini Azərbaycan tərəfindən bilavasitə nəzarətə düşməsi məsələsi onun üçün aktualdır. İstər Gürcüstana gedən əsas tranzit yolları, istərsə də digər Kərkinin işğaldan azad olunacağı nəticəsində İrəvan marşrutunun özü də. Buna görə də İrəvan bu məsələləri bu istiqamətdə həll etməyə çalışır. Azərbaycan başnaziri Əli Əsədovun birgə yaşayışı təmin etmək üçün imkanlar var mesajını nə ölkə daxilində, nə də xaricində fərqli yozmağa ehtiyac yoxdur. Çox təəssüf edirəm ki, bəzən birgə yaşayış deyəndə Azərbaycandan könüllü şəkildə tərk edib gitmiş ermənilərin geri qayıdacağı ilə bağlı hansısa bir ümidlər və yaxud da hansısa bir mövqelər daha çox səslənir ki, Azərbaycan başnaziri bu mesaj verib ki, tərəflər geri qayıda bilər və biz birgə yaşayışı təmin edə bilərik. Çox az müddətdən sonra, yanvar ayının birində keçmiş separatçı rejimin üzərinə götürdüyü öhdəliyin zamanı bitir. Bilirsiniz ki, 1 yanvarla bağlı onların bir öhdəliyi var və 1 yanvarda bütün bu məsələlərin hamısı, o cümlədən də reinteqrasiya prosesi və əhalinin geri qayıtma məsələsi 1 yanvarda tamamilə artıq tarix olur və bundan sonra iddialar və yaxud da hər hansı bir mövqəyə düşmək kimi məsələlər tarix olur. Yəni, yanvarın birindən sonra deyirsiniz ki, əhalinin qayıtması məsələsi ilə bağlı? O artıq öz perspektivini itirmiş
bir məsələ halına gəlir çıxır. Çünki Azərbaycan kifayət qədər sentyabrdan bugünə qədər kifayət qədər reinteqrasiya üçün, o cümlədən də geri qayıdıb bir yaşayış təmin etmək üçün kifayət qədər vaxt vermişdi, vaxt tanımışdı və onlar qeydiyyatdan keçməli idilər. Onlar Azərbaycan vətəndaşı olduqlarını təsdiq edən sənədlər ortaya qoymalıdır. Söhbət birgə yaşayış deyəndə Cənubi Qafqazda birgə yaşayışın təmin olunmasından gedir. Cənubi Qafqazda sülh, əminamanlıq və yaxın qonşuluq siyasət çərçivəsində dinç yanaşı yaşamanı təmin etməkdən söhbət gedir və Azərbaycan rəsmlərinin, özəlliklə də başnazirin son Moskva görüşündə verdiyi mesajlar daha çox bunun üzərində fokuslanıb, bunu ölkə daxilinə yönətmək və yaxud da separatçı əməllərlə məşğul olub, indi Azərbaycanı tərk etmiş, nəticədə geri qayıdaraq yenə də həmin iddialarda bulunmaq kimi məsələlərdə hesab edirəm, ekspertlər özəlliklə çox ehtiyatlı olmalıdırlar. Bilirsiniz ki, bugünlərdə Amerika Birləşmiş Ştatlarının regionda keçirdiyi bir sorğu var, özəlliklə Ermənistanda keçirdiyi bir sorğu var. Rusiyanı özünüzün dostu hesab edirsinizmi? Ermənistan içərisində keçirilən belə bir sorğu da. Təxminən 5000 respondent içərisində keçirilən sorğu da bircə nəfər belə Rusiyanı özümüzün dostu hesab edirik deyə bir mövqe ifadə etməyib Ermənistan ictimaiyyəti içərisində. İqbal bəy, bu nə qədər real ola bilər? Çox realdır. Ola bilərmi ki, bu qədər anti-Rusiya əhval rüyası yaranıb hazırda Ermənistan? Anti-Rusiya əhval rüyasının yaranmağının biz dəfələrlə səbəblərini demişdik. Ermənistan üçün Rusiya Cənubi Qafqazda onun mövqələrini müdafiə edən və böyük Ermənistan xülyası ilə, ideologiyası ilə bir siyasət aparılmasında yardımcı olan tərəfi. Rusiya faktik olaraq keçən bu üç il ərzində bu Ermənistan hakimiyyətinin anti-Rusiya mövqeyinə rəğmən bu siyasəti gerçəkləşdirmədi və nəticədə Ermənistan regionda və özəlliklə Ermənistan-Azərbaycan cəbhəsində ağır məğlubiyyətə uğrayaraq işğal etdiyi torpaqlardan geri çəkildi. Və bu Ermənistan seçicisi, Ermənistan vətəndaşı içərisində çox ciddi bir yeni prosesin başlanmasına gətirib çıxardı. Bu proses mənə Saakaşvilinin Gürcüstanını xatırladır. Saakaşvilinin Gürcüstanında da hər kəs belə fikirləşirdi ki, bu cür mövqe ifadə etmək çox çətindir. Hakimiyyətlər adətən xalqların mövqələrini müəyyənləşdirən barometr. Hakimiyyətlər hansı xətti, hansı siyasəti yürüdürsə, seçici üzünü adətən o istiqamətə çevirir. Çox nadir hallarda münasibətlər sistemi tamamilə kəskin olanda artıq böyük dönüş olur və o dönüş hakimiyyətlərin əvəzlənməsi ilə nəticələnir. Bugün Ermənistanda hakimiyyətin əvəzlənməsi prinsipi ilə, düşüncəsi ilə və o da olar Rusiyaya yönəlik hakimiyyətin əvəzlənməsi ilə bağlı bir düşüncə yoxdur. Buna görə də Cənubi Qafqazda birgə yaşayışın təminatının daha çox bugün istəyən tərəf Ermənistan olmalıdır. Proseslər onun ətrafında və onun ölkəsinin içərisində gedir və onun da xeyrinə deyil. Bu proseslər Ermənistanı fərqli bir yerlərə gətirib çıxara bilər ki, o fərqli yerlərdən də Ermənistan dövlətçiliyi də, əhali də, o cümlədən region ölkələri də çox böyük ziyan görə bilər. Üzeyir bəy, İqbal bəy əslində bir sıra istiqamətlərdə bəzi məsələləri şərh etdi və danışdığı istiqamətlərdən biri də yanvarın birinə qədər həll olunması vacib olan məsələlər idi və Şahramanyan da artıq bu sənədi rəsmi şəkildə elan etsə də yanvarın birindən sonra tam olaraq onlar üçün qüvvədə olacaq. Bizim üçün onsuz da çoxdan nə qüvvədə idi, nə də ki, dediyim kimi, çoxdan qüvvədən düşmüş də hesab olunurdu. Bunun fonunda Şahramanyan əgər desə ki, yanvarın birindən sonra biz bu sənədi qəbul etməyəcəyik və yenidən baş qaldırmağa çalışacaq, hansı senarilər baş verə bilər regionda və bu nə qədər realdır? İqbal bəy dedi ki, hətta yanvarın birindən sonra əgər Qarabağdan köçən ermənilər qayıtmaq istəsə, hətta bu söhbət də artıq tarixə qovuşmuş olacaq. Çünki biz onlara reinteqrasiya etmələri üçün kifayət qədər şanslar yaratmışdıq. Sayt da hətta istifadəyə verilmişdi. Onu belə blokladılar. Belə olan halda, yəni, yanvarın birindən sonra bununla bağlı nə dəyişəcək? Mən hesab edirəm, yanvarın birindən sonra separatçılar və onlara dəstək verənlər daha aktiv olacaqlar. Çünki yanvarın birindən əmin ola bilərsiniz ki, onlar Azərbaycanda, yəni Xankəndimdə imzalanan sənəddən imtina edəcəklər. Artıq onun iş artıları da görünür. Və həm Ermənistan hakimiyyətində hal-hazırda təmsil olunan, o cümlədən sabiqlər Qarabağla bağlı hələ də məsələnin tam bitmədiyini, yəni başa çatmadığını bildirirlər. Mən bir daha təkrar da olsa xatırladacağım.
Xocalı qatili olan Seyran Ahanyan, yəni Ermənistan sabiq müdafiə naziri, hazırda Ermənistan parlamentinin deputatı deyir ki, Qarabağ məsələsi hələ bağlanmayıb. Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan bəyan edir ki, Qarabağ məsələsi hələ bitməyib. Şəhrəmanyana gəldiyində isə Şəhrəmanyan və onun ətrafında orada cəmlənən, İrəvanda cəmlənən keçmiş o separatçı qurumun qondarma deputatları gizli görüşlər keçirirlər, məsləhətləşmələr keçirirlər. Ona görə də kim düşünürsə ki, yanvarın birindən sonra bunlar elə deyildi, fəaliyyətinə xitam verəcəklər, mən əsla elə düşünmürəm. Çünki artıq hiss olunur ki, əksinə yanvarın birindən bunlar sanki start verəcəklər. Həm yeni ilin ilk belə deyək də ayı, ilk günləri. Bunlar da öz fəaliyyətinə start verəcəklər. Və diqqət yetirin ki, onlara çox gözəl mesajlar ötürülür. Çinara xanım, bilmiyorum, dəyərli İqbal bəy razılaşar ya yox. Moskvadan pas ötürülür, mesajlar verilir. Ən yüksək səviyyədə həmin o Rusiya prezidenti tərəfindən, Rusiya Xarici İşlər Nazirliyi tərəfindən. Yəni son açıqlamalar, iki başlı açıqlamalar. Yəni deyir, siz dəstək verilir əslində səhər formada. Bəli, əslində qalsa, bu günləri onlar o sözü açıq şəkildə dilə gətirməsələr də, fakti olaraq deyir, bugün səsləndirdiyi fikirlər separatizmə bir açıq dəstəkdir. Mənim yəni yanaşmam ondan ibarətdir ki, o nə deməkdir ki, bizimlə məsləhətləşmədən Ermənistan Qarabağın Azərbaycanın tərkib hissəsi olmasını tanıdı. Bu sözlərin müəllifi Rusiyanın prezidentidir. Hansı ki, bu adam ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri kimi, o cümlədən BMT Təhlükəsizlik Şurasında qəbul olmuş qətnamələrə imza atmış dövlətin rəhbəri kimi deyir ki, yəni problem bizdiyi deyil, problem Ermənistanlıqdır. Üzeyir bəy, burada daha çox ittiham olunan tərəf Paşinyandır, yoxsa yəni Azərbaycanla bağlı məsələdə əslində Putin öz real fikrini bildirmiş olur? Çünki bəzi hallarda deyirlər ki, Paşinyana qarşı yönəlmiş bir addımda onun nüfuzunu salmaq üçün, yəni sən Qarabağdan əl çəkdin fikri üzərində dayanmaqda. Bilmirəm, sənə xanım, nə qədər uğurlu müqayisədir, deyir, qızım sənə deyirəm, gəlinim sən iş. Əgər burada hədəf Paşinyandırsa, eyni zamanda Azərbaycana da müəyyən fikirlər səsləndirir. Necə oldu? Birdən-birə Rusiya sülhməramları bir günün içərisində o Ələddinin seyirli çubuğu ilə dönüb oldular. Bunlar hamısı mina təmizləyən. Bunlar harada öyrəndilər bu mina təmizləməyi ki, bugünlər onlar Qarabağda qalıb mina təmizləmə fəaliyyəti ilə məşhur olacaqlarını bəyan etdilər. Elədir də, Çinar xanım, bildiyimiz son məlumat ondan ibarət. Yaxşı, bunun, belə deyək, 5-i biləcək, tutaq ki, bunun bir tağımı bilər də, bu 1960 nəfər şəxsi heyətdən. Onu tutaq ki, bir rotası, belə uzaq götürək, belə bir taboru deyək, bir batalyonu deyək. Bunlar hələ də, yəni Qarabağda məsələ bitməyinə baxmayaraq, getmək haqqında düşünmürlər. Gündə gəh yol çəkirlər, gəh elektrik xətti çəkirlər, gəh müxtəlif manövrlarla, o cümlədən ölkə rəhbərliyi səviyyəsində bu fikirləri səsləndirilir. Mən hesab eləyirəm, Şəhrəmanyan da elə belə aparılmadı Rusiya tərəfindən İrəvana. Və Şəhrəmanyan bu günləri etibarlı şəkildə Rusiya tərəfindən qorunur İrəvanda. Yəyəm ki, bugün səhər saatlarında, yəqin ki, dəyərli izləyicilər diqqət yetirdilər, gümrüdə olan Ermənistanın başnaziri dəhşətli bir kortejlə, mən heç vaxt Paşinyanı elə bir kortejlə o yoldan keçməyin şahidi olmamışdım. Gücləndirilmiş təhlükəsizliyi tədbirləri, gücləndirilmiş mühafizə. Paşinyan da başa düşür ki, ona yəni bu baskılar, siz sual verdiniz ki, bu həm də Azərbaycanlıq yox, bu daha çox Ermənistanın hazırki rəhbərliyinə yönəli, kinayəli, o belə deyək, iynəli həm mesajlardır, həm də bəzi hallarda da hədə işarətlərini biz görürük. Baxın, Averçuk'la görüşdə Paşinyan bəzi fikirlərini, yəni Rusiya rəsmisinə fikirlərini çatdıranda orada deməli Sergey Kapırkin oturmuşdu. Rusiyanın Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri bu həmin Kapırkin idi ki, indiyə qədər Averçuk'a qədər bəzi məsələləri orada tənzimləyir. Yəni, nə demək istəyirəm? Əslində qalsa, yenə dedim, bizi 2024-cü ildə əgər kim düşünürsə ki, Qarabağ məsələsi ilə bağlı rahatlığı gözləyir. Mən elə bir şeyi düşünmürəm. Çünki hiss olunan odur ki, bizə qarşı, yəni Qarabağa qarşı, Qarabağdakı proseslərə qarşı
Yəni müəyyən hazırlıqlar gedir. Bir cümlə də deyim, mən biraz İqbal bəydən fərqli düşünürəm. Mən hesab edirəm ki, yanvar ayında onlar çalışacaqlar ki, oradan köçmüş müəyyən o belə dedi, erməni əhalisini, yəni Qarabağa qaytarsın. Onlar hələ də aktiv şəkildə bu istiqamətdə çabalar göstərilir. Düz dəyərli İqbal bəy deyir ki, yəni 1 yanvara qədər, yəni onlar kim gəldi, gəldi artıq 2023-də başa çatır. Artıq sayılı günlər qalır. Yəni nə qaldı ki burada? Yəni 2022-ni bunlar yola verdilər, sülh müqaviləsini imzalamadılar. 2023 yola verildi, heç bir aktiv fəaliyyət yoxdur. Ona görə düşünürəm 2024-cü ildə bunlar paralel olaraq həm o bayaq burada səsləndi anklavlarla bağlı müəyyən gərginliklər olacaq. Yəni Azərbaycanın əsəbləri ilə biraz oynayacaqlar. Eyni zamanda da ora müəyyən insanların qaytarılması və bundan sonraki proseslərdə öz fəaliyyətlərini təmin etmək üçün müəyyən çabalar göstərəcəyik. İqbal bəy, əlavəniz varsa eşitməyə hazırıq bu istiqamətdə. Çünki xüsusilə də Üzeyir bəy hesab edir ki, sizin dediyinizin tam əksinə olaraq yanvarda biz aktivləşmə müşahidə eləyəcəyik və qayıdış məsələsi ilə bağlı məqamı bir az da qabartacaqlar. Siz niyə hesab edirsiniz ki, məhz həmin dövrdə daha çox sabitlik olacaq? Bizim üçün, mən bizim nöqteyi nəzərdən 2024-ün yanvarın birini artıq bizim üçün bitmiş məsələ hesab edirəm. Ermənistan üçün bu bir ömür yaşayacaq, ideoloji mübarizə səviyyəsində davam edəcək məsələdir. Lakin hüquqi nöqteyi nəzərdən bu məsələ bitmiş hesab olunur. Əvvəla Azərbaycan bundan ötürü sayt açmışdı və xüsusi müraciət formaları hazırlanmışdı. O xüsusi müraciət formalarının heç birini qəbul etmədilər, hətta saytı da blokladılar və heç kim də ora daxil olmadı. Bunun hüquqi nöqteyi nəzərdən hər bir qərarın özünün müddətliliyi var. Bu müddətlilik yanvar ayının birində bu strukturlar da dövlükdə buraxılıb öz fəaliyyətini bitirəndən sonra qayıda biləcək şəxs Azərbaycan vətəndaşı kimi yalnız geri müraciət edə bilər. O adamların heç birində Azərbaycan vətəndaşlığının pasportu yoxdur. Onların heç birində Azərbaycan vətəndaşı pasportu yoxdur. Onların hətta şəxsiyyətini təsdiq edən hər hansı bir sənəd bir avasitə Ermənistanla bağlıdır. Buna görə deyirəm, bizim tərəfdən bu bitib. Ermənistan tərəfdən bu şərti diktə eləyə bilərmi ki, biz yanvarın birindən sonra müraciət edənləri qəbul etmirik? Əlbəttə edə bilər. Beynəlxalq təzyiqlər qarşısında heç bir beynəlxalq təzyiqə də burada ehtiyac yoxdur. Əvvəla qayıtmaq, biz ictimai rəyi də və s. nəzərə almalıyıq oradakı əhval ruhiyyəndə. Oradakılar nəticə etibarilə Azərbaycan hakimiyyətinin və Azərbaycan ümumiyyətlə konstitusiyasının tələbləri çərçivəsində yaşamağı arzu etmirlər və bunu çox açıq bildirir. Oradan kimsə döyə-döyə bura göndərmək mümkün deyil. Bu məsələnin birinci tərəfidir. İkinci tərəf Azərbaycan vəziyyətə nəzərən hətta deyə bilər ki, yox, biz hələ də qəbul edirik, amma vəziyyət budur ki, reallıq budur ki, gəlməyəcəklər. Gəlməyəcəklər təqdirdə Ermənistan tərəfinin bununla bağlı qoya biləcəyi məsələ iki cürdür. Ya onlar bütövlükdə köçüb getdikləri ərazidən, yəni separatçılıqla məşğul olduğu ərazidən imtina etməlidir. Ya da deməlidirlər ki, biz Azərbaycanın rəhbərliyini qəbul etmirik, yəni Azərbaycan konstitusiyasını qəbul etmirik. İkinci variant daha realdır ki, onlar deyəcək, biz Azərbaycan konstitusiyasını qəbul etmirik və bu iddia əsasında heç bir xarici dövlət, heç bir beynəlxalq təzyiq iddia edə bilməyəcək və yaxud da Azərbaycanı təhdid edə bilməyəcək, Azərbaycana hər hansı bir baskı göstərə bilməyəcək ki, siz yox bu şərtlər çərçivəsində onların hansısa birini ora qaytarın. Buna görə deyirəm ki, bu aktiv fazadan çıxacaq, çünki məsələlər, oradakı münasibətlər özü də çox kəskin və açıq münasibətlərdir. Bu münasibətlər dolayısı münasibətlər deyil. Orada hə gələrik, bizə təhlükəsizliyə təminat versə, iki məsələ var. Birinci məsələ budur ki, ya biz beynəlxalq müşahidəçilərin və yaxud da beynəlxalq hərbi əməliyyatların keçirildiyi ərazidə BMT-nin sülhməramlı qoşunları hansı statusdan iştirak edibsə, o statusda olacaq qoşunların mümkün olduğu bir variantda Azərbaycan ərazisinə qayıdırıq ya da müstəqil şəkildə. Bunların heç biri mümkündür. O variantı heç birini Azərbaycan qəbul etmir. Azərbaycan qəbul etmədiyinə görə ümumiyyətlə bu müzakirə predmeti deyil. Beynəlxalq təşkilatlar tərəfindən də, ayrı-ayrı dövlətlər tərəfindən də bu müzakirə predmeti deyil. Müzakirə predmeti olmadığı üçün də hesab edirəm ki, bu aktiv fazasından çıxacaq. Ermənistan içərisində bu məsələlərə o vaxt daha çox qayıdılacaq ki, hörmətli Üzeyir bəy komutan qeyd etdi. O vaxt olacaq ki, Ermənistanda hakimiyyət dəyişikliyinin şartları olacaq. Hakimiyyət dəyişikliyinin bütün formalarında və yaxud da elementləri olanda hökmən
milli məsələ üzərindən daha çox spekulasiya edən və yaxud da bu istiqamətdə alğır aparmağa çalışan siyasi qüvvələr ortada olacaq. Ermənistanda Azərbaycanla sülh müqaviləsini bağlamaq istəyən bir hakimiyyət var. Bu hakimiyyət maksimum dərəcədə vəziyyətdən yararlanaraq sülh müqaviləsi imzalamağa çalışır. Sülh müqaviləsi imzalamaqda konkret məqsədləri var. Çünki sülh müqaviləsi imzalayandan sonra Rusiyanın açıq mövqeyi ortada olacaq və açıq mövqeyə qarşı o meydanda tək qalmayacaq. O meydanda həm də qərb dövlətləri ilə bir yerdə qalacaq meydanda və onun ən azı bu və ya digər şəkildə müdafiəsini təşkil etmək mümkün olacaq. Digər tərəfdən sülh müqaviləsi uzandıqca Qərbin də etimad limiti, Ermənistan hakimiyyətinə etimad limiti yavaş-yavaş azalacaq və proseslər köhnələcək. Diqqət edirsiniz, sentyabr ayının 19-unda baş verən antiterror tədbirlərindən sonra çox qısa zamanda dünya bizim üzərimizə gəlməyə başladı. Amma dünyada baş verən daha böyük bir hadisə bu prosesləri arxa plana atdı, ikinci plana saldı. Qəzzada baş verən hadisələr fonunda Ermənistan-Azərbaycan münaqişəsi ikinci, bəlkə deyərdim, üçüncü, dördüncü dərəcəli məsələyə çevrildi. Dünya hər gün prosesləri dəyişən bir məkanda yaşayır və Ukrayna bilirsiniz ki, əks hücum əməliyyatının növbəti mərhələsinin başlanacağı ilə bağlı və Rusiyada prezident seçkiləri öncəsi bu proseslərində gərginləşəcəyi və həm də Rusiyaya daxildə böyük zərbə vurmağın yollarını arayan tərəflər var və ona görə də Ukrayna məsələlərində, Ukrayna cəbhəsində strategiya dəyişib və o strategiya əslində hansı strategiya ilə əvəzlənib və yer əvvəllər torpaqları işğaldan azad etmək istiqamətində düşünürlərsə. İndi deyirlər ki, biz torpaqları işğaldan azad etmək əvəzinə Rusiya daxilində vəziyyəti o qədər gərginləşdirməliyik. Bu da nə ilə ola bilər? Yalnız canlı insan qüvvəsini və texniki imkanların hamısını məhdudlaşdırmaq, ayrı-ayrı şəhərlərin bombardman edilməsi və Rusiyada müharibənin hiss edilməsi hesabına orada olan əhalinin fərqli mövqə qoyması hesabına. Yəni, Ukrayna-Rusiya cəbhəsində müharibə fərqli kontekstdə və düşündüyümüzdən də fərqli şəkildə inkişaf edəcək. Bu da proseslərin növbəti dəfə ertələnməsinə, yəni Cənub Qafqaz prosesinin ertələnməsinə və yaxud da ikinci plana keçməsinə təsir edəcək. Deyəsən, reklamlara gedirik. Reklam fasiləsinin zamanıdır. Fasilədən sonra yenidən qarşınızdayıq.